Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov ilə Türkiyə Respublikasının Milli Müdafiə Naziri Hulusi Akar arasında növbəti dəfə telefon danışığı olub. Bu barədə Müdafiə Nazirliyindən bildirilib. General Polkovnik Zakir Həsənov həmkarını Azərbaycan-Ermənistan dövlət sərhəddində mövcud əməliyyat şəraiti barədə ətraflı məlumatlandırıb və Ermənistan Silahlı Qüvvələrinin bütün təxribatlarının qarşısının qətiyyətlə alındığını bildirib. Hulusi Akar öz növbəsində Türkiyə Silahlı Qüvvələrinin daim Azərbaycan ordusuna mənəvi dəstək olduğunu vurğulayıb. Telefon danışığı zamanı Azərbaycan-Ermənistan dövlət sərhəddində yaranmış vəziyyətlə bağlı ətraflı fikir mübadiləsi aparılıb.